أنا لي شرط في المشتري. وأنا جاد في هذا. نذرا علي لله عز وجل. نذرا علي لله عز وجل أن تضرب عنق بشار بهذا. اللي يريد أن يشتري هذا شرطنا أن يعيرنا إياه. أن يعيرنا إياه لنضرب به عنقه ورب السماء والأرض. لتكون مشكلة كبيرة في سوريا بعد السقوط، وهي من الذي سيضرب عنقه؟ أهل حمص، أهل الوفاء والصفاء وعاصمة الثورة، أم أهل درعا درع الثورة، أم أهل دمشق مدد الثورة معرفها؟ في مثل هذه المواقف الحقيقة كنت أظن أن القضية رمزية أكثر منها بيع وشراء، ليعرف المسلمون كم هي الأموال رخيصة في سبيل نصرة إخوانهم في سوريا بقراها ومدنها وريفها ومحافظاتها، جراء ما يلاقون من بلاء ودماء وأشلاء. لكن بعد كلام فضيلة الشيخ خرجت القضية عن أن تكون قضية رمزية لتصبح قضية حقيقية لها أبعادها ولها آثارها ولها مآلاتها. ومن باب الفقه يا فضيلة الشيخ، أنت نذرت نذرا، ومن نذر لله حق عليه أن يوفيه، لكن إذا لم تستطع وفاءه فالفتية موجودة والحمد لله، ولا يكلف الله نفسا إلا وسعها. لا لا لا، نذر علي وما أرى الله إلا أن يوفي بنذري. الله أكبر. الله إن لم أكن فهنا. Demək, Ukrayna xalqı, onlar zülmə məruz qalıblar, onların yerləri, torpaqları qəsb olunur və yerli dinc əhali məzlumcasına qətlə yetirilirlər, haqsızlığa məruz qalırlar. Bəli, belə olduğu halda onlar üçün dua eləmək olar. Həmçin alimlər şərt qoşurlar. Dua etmək o halda icazəlidir ki, onların İslam'a və müsəlmanlara ziyanı dəyməsin. Həmçinin Şeyx İbn Hüseymin bu sualı, bu şəkildə verilən sualı cavablandıraraq buyurur ki, onlar tərəfdən digər zalim xaçpərəslərə qarşı və yaxud da digər qeyri-müsəlmanlara qarşı hətta vuruşmaq belə icazəlidir. Vuruşa bilərsən, lakin burada müsəlmanlar üçün maslaha güdülməlidir. Müsəlmanlar üçün fayda güdülməlidir. O fayda ki, yəni orada müsəlmanlara gələn bir ziyan dəf olunur. Hansı ki, qarşı tərəf, düşmən tərəf, qəsbkar tərəf İslam'a və müsəlmanlara ziyan vurur dəyimən. Bəli, belə olduğu halda icazədir, lakin o kömək olunan tərəfdən də sonra müsəlmanlar üçün hər hansı bir ziyan gözlənilməsin. Belə olduğu halda məzluma, zalimə qarşı kömək eləmək icazəlidir. Hətta onlarla bir yerdə vuruşmaq belə icazəlidir. Nəinki onlara dua etmək. Mən videolarda görmüşəm, maşın sürürsən və Ukrayna Rusiya ilə bağlı bir sual verilir. Sən də o barədə deyirsən ki, məsələn, İslam'a zülm eləyən tərəf var. Rusiya, Ukrayna tərəfdən hətta döyüşmək olar, hətta onların tərəfində durmaq olar. Misal olaraq, qaməti müəyyən insanlarla fikir ayrılığına düşdü müəyyən bir məsələdə və biz də bu məsələdə, məsələn, dedik ki, bu məsələ elə deyil. Məsələn, az öncə dediyimiz kimi hələ bir məsələsi. Biz ona izah eləməyə çalışdıq ki, yəni məsələ belə deyil əslində. Məsələ budur, adamın özünə qarşı bəraitləri var, sözləri var, çıxışları var.